Azərbaycan idmançılarının nümayəndə heyəti Belarusun paytaxtı Minsk şəhərində keçiriləcək 2-ci Avropa oyunlarına yola salınıb. Heydər Əliyev Beynəlxalq Aeroportunda təşkil olunan mərasimdə Respublikanın idman ictimaiyyətinin nümayəndələri, həmçinin Gənclər və İdman Nazirliyi və Milli Olimpiya Komitəsinin rəhbərliyi iştirak edib. İdmançılar tədbirdə oyunlardan qızıl medalla qayıdacaqlarına söz veriblər. 2-ci Avropa oyunlarının açılış mərasimi iyunun 21-də start götürəcək. Azərbaycan bu yarışda 82 idmançı ilə təmsil olunacaq. Bəzi idman növlərində eyni zamanda Avropa çempionatları bu yarışın tərkibinə keçirilir. Eyni zamanda bəzi idman növlərindən bu yarışlardan Olimpiya 2020 Olimpiya oyunlarına lisensiya xalları verir. Ona görə rəqabət baxımından da bu yarış deyərdim ki, böyük önəm kəsb edir. Burada başlıca məqsəd ölkəmizə Avropa oyunlarında qızıl medal qazandırmaq və bayrağımızı zirvələrdə dağlandırmaq olacaq. İnşallah biz çəkdiyimiz əziyyətin bəhrəsini görüb, həm federasiyanın dəstəyini, həm də müəllimlərin bizə inanını doğrultmağa çalışacağıq.